Xanımlar və bəylər, hər vaxtınız xeyirli olsun. Həmişə gəlirdim, çəkilişdə 2 mərtəbə 4 otaqlı ev çəkib təqdim edirdim sizə. Bu gün gəlmişəm möhtəşəm bir mərtəbəli 4 otaq, kürsülü, kupçalı şəxsi ev. Şəxsi ev axtaranlar ekrana yaxın əyləşsin. Bax belə gözəl həyət hissəsi var. Həyətinə maşın salmağa ehtiyac yoxdur. Məhəlləsi genişdir, qapını azda saxlaya bilərsən. Bax buradan gedmə, postu göstər. Kombinin yeri. Yəni evi fırlanmaq üçün yeri var. Kürsüdür, 5 daş kürsüdür, palbanlar kim var? Bəli, pəncərələrin hamısı qarşısı açıqdır. Dəmir raşotkalarla vurulub, hamısı qaydası var. Bax dəhliz hissəsidir, əsas giriş hissəsidir. Yerlər dəhliz edəcəm. Stipolu kombi var. Sistemi kombidir. Burada yerləşir uşaq yataq otağı. Bir mərtəbə, 4 otaq. Xanımlar və bəylər. Xırdalan şəhərində yerləşir bu gözəl həyət evimiz. Şirin ev, şirin qiymətə. Burada yerləşir mətbəx, mətbəx mebeldir, qazıdır, aspiratorudur. Öz pəncərəsi həyətinə doğru baxır. Gözəl, səliqəli həyət evidir. Burada yerləşir sanitar qovşağı, burada yerləşir digər yataq otağı, tam təmirli. Burada da yerləşir xanımlar və bəylər. Üçüncü yataq otağımız. Keçək, əsas nə? Keçək bir dənə qonaq otağına tanış olaq. Gözəl, səliqəli qonaq otağımız var. Tam təmirli, 4 otaq, şəxsi tikili, qoşadaşla tikilib, tikilib xanımlar və bəylər. Xırdalan şəhərində 2-ci Millionerlər məhəlləsi yerləşir. Kupçalı qiymət bir hissəsi 87 min manata real alıcısı endirimdə olacaqdır. Xırdalan şəhərində 8 nömrə məktəbə piyada məsafə. Allah hər kəsə belə gözəl ev qismət eləsin. Səhifəni takip eləməyi unutmayın. Sağ olun, var olun.